Minimum əmək haqqı məbləğinə ildə azı bir dəfə baxılaraq artırılacaq. Məsələ Əmək Məcəlləsinə təklif edilən və parlamentdə birinci oxunuşda qəbul olunan dəyişiklikdə əksini tapıb. Bu qərar kimlərin maaşına təsir göstərəcək? Özəl sektorda çalışanlara da şamil olunacaqmı? Təfərrüatlar sujetdə. Minimum əmək haqqı məbləği ildə ən azı bir dəfə artırılacaq. Amma bu artım yalnız az maaş alan vətəndaşlara şamil edilməyəcək. Millət vəkili Vüqar Bayramovun sözlərinə görə minimum əmək haqqının dövrü olaraq artırılması bütün dərəcələr üzrə artımlara səbəb olacaq. Bu zaman əmək haqqının minimum səviyyədən az və çox olması xüsusi əhəmiyyət daşımır. Minimum əmək haqqının artırılması praktik olaraq vahid tədris cədvəlinə uyğun maaş alan və dövlət müəssisələrində çalışan və dövlət qulluqçusu olmayan vətəndaşlarımızın əmək haqqlarına təsiri göstərəcək. Minimum əmək haqqının artması yalnız minimum əmək haqqı alan vətəndaşlarımızın maaşlarına deyil, eyni zamanda vahid tarif cədvəli üzrə əmək haqqı alan vətəndaşlarımızın maaşlarında artımlarla müşahidə olunacaq. Və bu yalnız az maaş alanlara deyil, eyni zamanda nisbətən yüksək alan vətəndaşlarımızın da əmək haqqlarının uyğunlaşdırılmasına və həmin maaşlarda artımların həyata keçirilməsinə imkan yaradacaq. Minimum əmək haqqı ilə bağlı artımlar həyata keçirildikdən sonra bu tələblər özəl sektorda çalışanlara da şamil ediləcək. Minimum əmək haqqı həm dövlət işində, həm özəl sahədə işləyənlər üçün məcburidir. Qanunvericilik edilən dəyişikliklər qəbul olunduqdan sonra və həmin dəyişikliklərə uyğun olaraq il ərzində ən azı bir dəfə artırılacaq minimum əmək haqqı həm dövlət sektorunda, həm özəl sektorda maaşların artmasına imkan verəcək. Bu da təbii ki, daha çox vətəndaşlarımızın minimum əmək haqqının artmasından faydalanmasına və onların gəlirlərinin artmasına xidmət edəcək. Hazırda ən aşağı maaş 400, ən yüksək isə 1150 manatdır. Qeyd edək ki, Əmək Məcəlləsinə təklif edilən bu dəyişikliklər qüvvəyə mindikdən sonra minimum əmək haqqının artırılması 700 min vətəndaşın maaşlarının artmasına səbəb ola bilər. Ülkər Əliyeva, Əziz Əzizov, ATV Xəbər.